Sağlamlıq dinimizdədir, yoxsa əlimizdə? Təcili bunları edək. Əslində, fiziki və mənəvi sağlamlıq. Bir-birindən çox bağlı məsələlərdir. Mənəvi cəhətdən sağlam olarıqsa, əlbəttə ki, fiziki sağlamlığımız haqqında da düşünəcəyik və əksinə. Bu proses elə bir prosesdir ki, bir-birinin tərkib hissəsindədir. Əslində, indi elə bir dövrə gəlir ki, post-koronavirus dövrü adlandıra bilərik artıq. Çünki qismən də olsa bu xəstəliyin artımı azalıb və demək ki, çox azalıb və peyvəndlənmə işi də sürətlə başa çatır və demək ki, əhalinin böyük əksəriyyətini tamamilə peyvəndləmək mümkün olubdur və bu proses gedir. Amma post-pandemiya, post-koronavirusun özünün bir fəsadları olacaq və hələ bu barədə çox danışılacaqdır. Sağlamlığımız üçün nələri eləyək və nələr təcili olunmalıdır? Bu məsələləri istəyirəm müzakirə eləyək və burada əlbəttə ki, qeyd edirəm ki, burada həm də daxili sağlamlıqdan və ümumiyyətlə bizim yaşam tərzimizdən də söhbət gedəcəkdir. Çünki bir-birindən çox bağlı məsələlərdir. Qonaqları təqdim edin, başlayaq. Rəşad Sultan, həkim, ginekoloq. Məryəm Teymur, psixoloq, taroloq, metafizik. Fenşu üzrə mütəxəssis, bioenergetik. Əfatun Aslanov, stomatolog, Denstar klinikasının direktoru. Sevinç Əhmədova, həkim, terapevt. Əfsanə Əliyeva, dietoloq. Xoş gəlibsiniz hər biriniz. Mən məntiqlə, birinci terapevtlə bu barədə danışmalıyıq. Sevinç xanım, sizdən başlayaq. Ağır bir günləri yaşadıq. Yəqin ki, arxada qaldı, belə ehtimal eləyək ki, arxada qaldı. Amma çox böyük dərslər verdi bizə. Koronavirusun verdiyi dərslər var, ən çox məncə də həkimlərə. Çünki gözlənilməz bir situasiyada bunun pis tərəfi olmaqla bərabər elmdə bir böyük sıçrayış oldu və bir çox şeylərin özünüz belə gözünüzlə gördünüz, bəlkə də hələ kitablarda oxuduğunuz məsələlər gözünüzün önündə baş verdi. Açıq deyək ki, bu həm də sınaq oldu, həm də öyrətmə dövrü keçdik. Nələri indi bundan sonra eləməməliyik və nələri eləməliyik sizcə? Buyurun. Sağlamlığımızı ikinci plana atmamalıyıq. Vaxtında rutin kontrollardan keçməliyik. Ən sadələrindən, məsələn, ildə bir dəfə qanunma analizi yoxlamaq heç kim üçün çətinlik yaratmaz və bunun deyə bilərlər ki, filan özəldə, filan qiymətədir, amma kifayət qədər münasib qiyməti olan yerlər var. Yəni, bu mümkündür. Bunu bəhanəyə gətirəcək bir məbləğ yoxdur orada. Ondan başqa... Üzr istəyirəm, insan sağlamlığından, hətta mən belə deyirəm, yaşamağından bahalı deyil ki, Xeyr, təbii ki, xeyr. Aşağı-yuxarı 10 manatdır da bunun qiyməti ki, ildə bir dəfə bunu eləmək mümkündür. Çünki adi bir qan ümumi analizinin nəticəsi bizə kifayət qədər məlumat verə bilər bir çox xəstəliklər haqqında. Ondan başqa sağlam qidalanma, özünə vaxt ayırma, idmanla məşğul olma. Yəni, idman deyərkən illa ki, idman zallarına geçməyi nəzərdə tutmuruq da. Hər axşam bir saat yürüyüş etmək bu hər birimizdə mümkün olmalıdır. Yəni, bunu edə bilmirəm demək biraz bəhanəyə qaçır əslində. Ondan başqa nəyi etməməliyik? Bunlar etməliklərlə, etməməliklə bir-birinin yanaşı oldu, yəni qarşıq oldu. Amma məsələn, qidalanmada sağlam qidalanmaya üstünlük verməliyik. Mümkün qədər. Məsələn, uşaqların xüsusilə sevdiyi abur cuburlardan uzaq durmalıyıq. Bu dediyimiz çipsilərdir, krakerlərdir, qazlı sulardır, qarışıq rəngli sulardır. Necə ki, körpələrə olmaz, eləcə də düşünürəm ki, böyüklərə də bu olmaz. Çünki yanaşı onlardan çox miqdar istifadə etmək sağlamlıqda xeyli ziyan verir də bizə və məsələn, piylənmənin ən böyük səbəblərindən biri bu abur cuburları yeməkdir. Və bunun yanında da bir insanın, kilolu bir insanın digər xəstəlikləri yanaşı özünlə aparır, qaraciyərində problem yaranır, ürəyində, metabolizmində, həzm sistemində və s. Bunlar hamısı bir-birinə bağlı zəncirvari reaksiyadır. Ona görə cəmləsək hamısını, sağlamlığımızı ikinci plana atmamağı öyrətdi bu müddət bizə. Biz mövzunu davam elətdirəcəyik, çünki çox həssas məqama toxunduz. Bizim hörmətli Əfsanə xanımla bu barədə mütləq danışacaq. Amma bir mühüm məqamı istəyirəm, araşdırım. Rəşad bəy, mikrofonu götürün. Sizin sferanız spesifik olmaqla bərabər həm... Belə deyək də, elə bir tendensiya yaranır son vaxtlar internetdə və s. hamı həkim olub, hamı məsləhətçi olub, hamı nə isə deyil və açıq deyək ki, bir çox halarda ilə siz dediyiniz o xırda qəlyan altı mı deyə və yaxud da yüngül atışdırmalı şeylər mi deyə, o pisdir, pisdir, pisdir deyə deyə artıq adi bir vərdişə çevrilib və deyək ki, deyir də. Əslində, indiyə qədər çoxumuzun diqqət etmədiyimiz, Yəni, elm adamlarının və yaxud idmançıların, məşhur insanların, xalqın gözünün önündə olan insanların diqqət etmədiyi bir
ağlımıza gəlməyən bir məqama toxundunuz, demə tərzi. Hətta bizim bugünümüzdə, bizim cəmiyyətimizdə işi, peşəsi çatdırma, demə, danışmaq olan insanlar belə bu məqamı unudurlar. Bəlkə elə biz də içində olmaqla, biz həkimlər də içində olmaqla, bəlkə biraz monoton danışırıq, dediyiniz kimi, sürekli qadağalarla danışırıq. Sonra da bizim müayinə otağından çıxan pasiyentdən tutmuş, televiziya ekran qarşısında oturan dinləyiciyə, seyirciyə qədər hamısı fikirləşir ki, əşi, bu həkimlər də elə hər şeyi qadağan, özləri hər şey eləyirlər, bizə hər şeyi qadağan eləyirlər. Ona görə birincisi hər bir qadağanın və yaxud tövsiyənin bir elmi əsası olmalıdır, o öz yerində. Digər tərəfdən də sizin sözünüzün qüvvəti bir demək şəklimizdə bir özünə məxsusluq, bir rəngarənglik və yaxud insan psixologiyasını nəzərə alan nüanslar olmalıdır. Necə ki, bu reklam şirkətləri məhsullarını reklam eləyəndə bunu nəzərə alıb, bunu beynimizə yeridirlər, bunu reklamçılar, media işçiləri bizdən yaxşı bilər. Eyni şəkildə də yenə media işçiləri, indi ki, bura yığışmışıq, bu verilişlər maarifləndirmə məqsədi ilə təqdim olunur. Ona görə bunu da biz həkimlər də, elm insanları da, siyasi, ictimai xadimlər də bunu nəzərə almalıdır ki, siz demişkən, necə eləyək ki, insanlar bizi dinləyək. Yəni, doğrudan da quru-quru qadağalarla olmur. Bu baxımdan, məsələn, dietologiya, məsələn, nədir? Mən üzr istəyirəm, bəlkə Əfsanə xanımın sahəsinə müdaxilə eləyirəm. Bu elə hamımızın bildiyi, hamımız bilirik ki, çəki o kütlə heç nədən yaramır. Enerji itmir və heç nədən yaramır. Kütlə itmir və heç nədən yaramır. Hamımız bilirik ki, məsəl üçün kilo vermək üçün, kökəlməmək üçün az yeməliyik. Bunu hamı bilir. Amma elə dietologiya bu az yeməyə motivasiya sənətidir. Və bu baxımdan biz də hər birimiz öz ixtisasımızda xəstəyə, pasiyentə və yaxud ümumiyyətlə xəstə olmayan insanlara mesaj verərkən dediyimiz sözdən çox, qadağalar və tövsiyədən çox motivasiyanı bəlkə düşünməliyik ki, insanlara necə motivasiya eləyək sağlam olmağa. Sağlamlığınıza diqqət eləyin, diqqət eləyin deməklə yox, daha çox motivasiya etmək haqqında da biraz düşünməliyik. Hə, onu necə eləməliyik, düzü xırdalıqları mən də indiyə qədər düşünməmişəm. Haradasa düşünürük, düşünmürük. Amma doğrudan da biraz bu barədə də fikirləşmək lazımdır. Doktor, çox haqlı qeyd elədiniz. Əslində, mən onu deyəcəkdim ki, bizim sağlamlığı təbliğat işimiz, təkcə bizim yox, bütün dünyanın sağlamlığının təbliğat işi bahalı o reklamlara ucuzur. Çünki o reklamların özünə çox böyük büdcə qoyulur, çox böyük kütləvi, yəni həqiqətən hər tərəfdən ucuzacaqdır da hələ. Amma alternativdə nə təklif edirik? Məsələsi çox ciddi bir məsələdir. Əslində, misal üçün, siz özünüz cəmiyyətə açıq insansınız, ünsiyyətiniz, yeni nəsil həkimlər ümumiyyətlə biraz daha ünsiyyətçildir və həm izah edici, həm bir səmimi söhbət edici bir obrazı var. Biraz o Əzazil həkim obrazından çıxıblar da, etiraf edir. Bununla böyük təsiri var. Amma çox dəqiq dediniz bir məsələni ki, biz dilimizi bəlkə də dəyişməliyik, təbliğat dilini. Mən elementar bir misal üzərində istərdim fikrimi davam elətdirəm. Məsələn, su. Biz hər yerdə deyirik ki, su içmək lazımdır. Mən hamilələrə, ginekoloq olaraq bunu yarı elmi, yarı loru dildə necə izah eləməyə çalışıram? Deyirəm ki, hamiləlikdə qanın laxtalanma qabiliyyəti artır, su qanı durulaşdırır. Hamiləlikdə mədə-bağırsağın hərəkəti azalır, su mədə-bağırsağı hərəkət elətdirir. Hamiləlikdə biz istəyirik ki, hamilə qadınlar çox kalori almasınlar, su kalorini əvəz eləyir, mədə-bağırsağı doldurur, sizi artıq yeməkdən qoruyur. Yəni, bu şəkildə motivasiya eləməyə çalışıram. Məsəl üçün, hamilənin təzyiqi düşür, su dövran edən qanın həcmini sabit saxlayaraq qoymur ki, təzyiqiniz düşsün. Bu şəkildə hər bir məsləhətimizi yarı elmi, yarı dildə əsaslandırsaq bəlkə olur. Mən əslində bu çox böyük popülyarlıq qazanıbdır. Bir həkimdir, səhvimiz ABŞ-dandır. Bütün dillərdə artıq paylanır, onun TikTok-da belə popülyardır. Lövhədə müəyyən şeyləri izah edir. Məsəl üçün, o gün suyu niyə içməyin adlı 6 səbəb dedi. Açıq deyim, mən ona baxsaydım və hazırlıqsız olsaydım bu reklam təbliğatına, yəni o immunitetim olmasaydı, mən inanacaqdım ona və su içməyi tərk edəcəkdim. İndi mən biləm, onun pulunu kim verir? Bəlkə energetik içkilər, bu cür reklam qruplar, bəlkə başqa ziyanlı məsələlər. İcazə versəydiniz, bir cümlə ilə bu sözə cavab verərdim. Əslində, bu sözə cavab verməyəcəm, amma bir kəlməni mütləq həmişə yadda saxlamalıyıq ki, elm dəyişir, inkişaf edir. Bugün dediyimiz sözlə sabah yeni çıxan kəşf üst-üstə düşməyə bilər. Buna görə həkimləri, elm adam medianı qınamaq lazım deyil. Koronavirus epidemiyası, pandemiyası yeni çıxanda ortaya çıxan elmi fikirlərlə
bir ay, iki ay sonraki fikirler üst üste düşmeyəndə de bu xalq arasında çok fərqli fikirlere səbəb oldu. Dünən deyirdiler yumurta ziyandı, bugün deyirlər xeyirlidir. Sabah yine başka bir fikir çıxsa buna tolerantlıqla qarşılamaq lazımdır. Ona görə suyun da ziyanları haqqında və yaxud hansı müəyyən bir xəstə qrupuna ziyanı haqqında yeni elmi faktlar çıxa bilər. Amma bugün üçün tibdəki sağlamlıq camiasındakı fikir bu şəkildədir. Yəni mən bunu həm də nəyə görə gətirdim? Açıq deyə pis nümunələr daha sürətlə yayılır. Misal üçün zərərli vərlişlərdən danışaq da tutaq ki siqaret istehsal üçün, yəni istehlak edən kiməsə deyirsən ki misal üçün siqaret çox çəksin, deyir Mark Twain də çox çəkirdi. Yaxud da kimsə kofeini çox içir, mən qarışıq, deyirlər deyir o boyda ona görə də Balzac gün ərzində 96 fincan kofe içirdi. Yaxud da spirtli içkilərlə bağlı gələndə sizin sevdiyiniz yazıcı Charles Bukowski-ni misal çəkirlər ki bütün gün içirdi. Bu çox pis nümunələr o dəqiqə yadda qalır, amma heç kim demir ki sağlam həyat tərzi keçirən insanlar da var və açıq deyək ki, o az halda nümunəyə çevrilir. Əflatın doktorundan bir məsələni istəyirəm, dəqiqləşdirəm. Əslində, insanın sağlamlığı ağızdan başlayır. Bir şuar deyil, bunu bir reallaşdırmaq lazımdır. Biz də dəfələrlə bu məsələyə toxunduq. Əslində, doktorun dediyi məsələ onun işi deyil, sizin də işiniz deyil. Bizdə tibbi marketing, tibbi PR işlərini quracaq mütəxəssislər çox azdır. Və açığı bugün həkimlərlə insanlar arasında yaranan o uçurumun da bir qədər bu rolu var. Siz hansı üsullara daha çox üstünlük verirsiniz və nəyi yeni yaratmaq istəyirsiniz? Çox sağ olun. Bu hazırda yaşadığımız bu pandemiya dövründən elə çıxışın özü bizə xeyli yol göstərdi. Bu yolu seçməkdə bizə xeyli üstünlüklər var ki, həm qidalanma baxımından, həm ərzaq rasionunun seçilməsi baxımından, həm həyat tərzi baxımından xeyli biz oradan dərslər götürmüşük. Yəni birbaşa bu xəstəlik immun sistemlə ortadan qaldırıla bilən bir xəstəlik olduğunu ortaya qoydu. Və bu immun sisteminin gücləndirilməsi üçün də həm bizim qidalanmamız, həm həyat tərzimiz bizə düzgün qurulsa, düzgün təsir edə bilər. Yəni immun sistemimiz düzgün, normal qidalanma ilə və yaxud həyat tərzinlə bərpa olunarsa, belə xəstəliklərin qarşısının alınması orqanizm tərəfindən çox rahat yerinə yetirilir. Və kimin immun sistemi güclü idisə, bu xəstəliyi daha rahat qarşıladı və daha yüngül formada keçirə bildi. Bu özü bir örnək dərs oldu bizə. Və bu baxımdan da demək, buradan ortaya belə nəticə çıxdı ki, insanlar öz həyatlarında, həm yaşayış tərzlərində, həm o qidalanmalarında, qida rasionlarına baxdıqda onlar təbii qidalara, orqanizm üçün xeyirli olanlara üstünlük verməlidirlər. Və bu baxımdan da təbii ki, bizim sahəmizdə diş sahəsi olduğuna görə dişlərin qorunması haqqında biz öz tövsiyələrimizi verə bilərik ki, dişləri necə qorumaq lazımdır, hansı qidalara üstünlük vermək lazımdır ki, dişlərin sağlamlığı yerində olsun. İlk növbədə bayaq doktorun misal çəkdiyi su nümunəsini burada təkrarlamaq olar ki, düzgün dişlərin inkişafı üçün təbii suyun, yəni belə deyək də dağda, bulaqdan çıxan suyun çox böyük müsbət təsirləri var. Bu da təbii ki, onun tərkibindəki mikroelementlərin zənginliyi ilə bağlıdır. Yəni, suyun tərkibi qaynadıqda və yaxud təmizlədikdə o mikroelementlər bəzən onun içərisinə qatılmış formada deyirlər ki, əlavə olunur. Amma onun nə dərəcədə düzgün real yerinə yetirildiyi o qədər də dəqiq məlum deyil. Amma təbii bulaq suyunun tərkibi, onun tərkibində olan mikroelementlər, minerallar dişlərin bərkiməsində, dişlərin inkişafında çox böyük təsir edir. Və bunu biz eləcə statistik nümunələrdə də görə bilərik ki, hansı bölgədə yaşayan insanların dişlərində aparılan statistik analizlərdə göstərir ki, bulaq suyu içəndə necə olur və yaxud da ki, digər su ilə qidalandıqda necə bu işlər baş verir. Ona görə də birinci sağlamlığı qorumaq üçün qida rasionuna fikir vermək lazımdır. Qida rasionu düzgün qurularsa, onda biz immun sistemimizi gücləndirmiş olarıq və immun sistemi güclü olarsa, bütün xəstəliklərə ilk növbədə biz reaksiya verə bilirik. Orqanizm daha doğrusu reaksiya verə bilir. Sonrakı məsələlər, indi digər yaranan yanaşı xəstəliklər var ki, təbii ki, orada da həkimlərin müdaxiləsi əvəz olunmazdır. Yəni, orada həkim müdaxiləsi mütləq lazımdır. Doktor, baxın, bu qida rasionu dediniz, bu çox ciddi bir məsələdir. Diyetoloqumuzla da bu barədə danışacaq. Bəzən dieta adı ilə qidalanma kəsirlər,
hər şey yağlı vəsairə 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 xaotik bir özləri üçün qida rasionu qururlar, nəticədə bədən siz demişkin gücü azalır. Çünki özünüz gözəl dediniz ki, immunitet imiş ən yaxşı çarəsi. Yəni bəzən xaos ki var bu sahədə. Bunda da bir məncə bununla da bağlı müəyyən aydınlıqları həkimlərimiz gətirməlidir. Amma elə sizdə də həmin o məsələ var və çox ciddi bir məsələdir. Çünki diş məsələsi ən önəmli məsələlərdən biridir. Qida danışırıqsa, qida ilk növbədə dişlə bizim orqanizmimizə daxil olur. Düzgün çiynəməyi bacarırıqmı? Biz düzgün qidadan istifadə eləməyi bacarırıqmı? Bunlar özü bir ayrıca sualdır. Bu mövzuya dəfələrlə yanaşmışıq və yenə də təkrarçılıq olmasın. Ağız boşluğunda diş sıralarının istər düzgün qurulması, istər dişlərin vaxtından əvvəl çürüməsi, istər digər məsələlər, yəni dişlərlə bağlı olan bütün problemlər birinci vaxtında həkim müayinəsinin aparılmamasından bağlı ola bilər və düzgün qidalanmama ondan öndə gələ bilər. Birinci, əgər insan düzgün qidalanırsa, düzgün həyat şəraiti yaşayırsa, onun sağlamlığında ciddi problemlər ortaya çıxmır. Amma o müəyyən problemlər varsa, həmin problemlərin fonunda dişlərin sırasında da pozğunluq olacaq, dişlərin çürüməsi də olacaq. Yəni qidalanma düzgün deyilsə, burada ağız boşluğunda karbohidrat ehtiyatlar çox qəbul olunursa, karbohidratlar çox qəbul olunursa, bu ağız boşluğunda dişlərin çürüməsinə birbaşa səbəb olunan vasitələrdir. Bundan əlavə tutaq ki, burun tənəffüsündə müəyyən problemlər varsa, bunlarda diş sırasının pozulması, çənə əyriliklərinin, anomaliyaların ortaya çıxması üçün bir vasitə ola bilər. Yəni, bunlar hamısı bir-birindən qarşılıqlı təsirdədirlər. Yəni, yalnız bir sahəni nəzarətdə saxlayaq ki, elə dişləri qoruyaq, amma təkcə dişləri qorumaqla bu işlər əmələ gəlmir. Yəni, digər orqanizmin ümumi sistemi də düzgün qorunmalıdır ki, kompleks şəkildə bu dişləri də düzgün inkişaf eləsin, qurulsun. Əslində, mən söylədim, bizim doktorlarımız, biz dəfələrlə bunu da demişik, mən bir daha təkrar edirəm, çünki yaxşı şey təkrar eləmək pis deyil. Yəni, yeni nəsil həkimlər, yeni nəsil tibb işçilərimiz tamam fərqli yanaşırlar işlərinə də, pasientlərə də. Ümumiyyətlə, baxın, yəni bu sahədə yaxşı şeyi mütləq demək lazımdır. Misal üçün, elə sizin özünüz və yaxud da yaratdığınız o klinika, yəni şəhərin ən əlverişli yerində, komfortlu bütün imkanları var. Yəni, açığı deyim, bir klinika üçün, diş klinikası üçün çox böyük bir miqyas götürmüşsünüz. Yəqin ki, əlbəttə özünü doğrulacaq. Amma bunun təbliğatı işi də ayrıca bir yükdür. Və açıq, mən bayaq dediyim kimi, o ziyanlı vərdişlərin təbliğatının önündə açıq deyə biz həm güçsüzük, həm o qədər bizim resurslarımız yoxdur. Amma gücümüz çatan və bildiyimiz resurslar var. Onlardan biri də sosial şəbəkədir. Necə ki, misal üçün, mən həmişə Sevinç xanımı izləyirəm, təqib edirəm də, belə deyək. Biraz təqib deyəndə başqa cür qəbul oluna bilər. Amma söz nəsə mənasını təqib edirəm və görürəm ki, müəyyən işlərini, fəaliyyətini, müəyyən xəstələrlə bağlı suallarını təbliğ edir. Amma bu onun işi deyil bir mənalı şəkildə. Onun fikri, zikri xəstəsində yeni olan, bayaq doktor dedi, hər gün elmi bir nəticələr gəlir, hər gün dünyanın universitetləri çalışır, alimləri çalışır, elmi axtarışlar var, o yenilikdən də xəbər olmaq var. Yəni, bütün bunu işində buraxıb gedib sosial şəbəkədə nəyisə paylaşacaq qədər də vaxtı da yoxdur. Ona görə biz burada yeni bir həndə yanaşmanı ortaya qoymaq istəyirik. Qurmanlar və ağız ləzzətini bilənlər üçün fərqli reseptlə hazırlanan, qoyun və mal əti ilə təkrarsız dadla təqdim olunan əla növ, yarım hissə verilmiş servilat kalbasası, bütün keyfiyyət standartlarına uyğun, sizə keçmişdə olan dadı xatırladan servilat əsl ağız dadıdır. Ət məhsulu sevənlərə çox ləzzət edən bir dad çələngi. Servilat fərqli və keyfiyyətli dad. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, The Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times indi təhsilin zamanıdır. Məryəm xanım, biz danışdıq, bayaqdan danışdıqlarımız zahiri baş verə biləcək proseslərdir, yəni fiziki baş verəcək proseslərdir. Amma bayaq deyirəm ki, mənəvi sağlamlıq məsələsi və indi post-karantin dönəmində mənəvi sağlamlıq məsələsi lab üstə çıxdı.
hər şeydən üstə çıxdı. Gördük ki, gərginliklər, ailə daxili münaqişələr çoxaldı. İnsanlar arasında sosial problemlərlə bağlı olaraq gərginliklər yarandı. Evə qapanmaqla bağlı olaraq gərginliklər yarandı. Açıq deyə hələ o gərginlikdən çıxa bilməmişik. Biz artıq əvvəlki kimi toylara gedə bilməyəcəyik. Ocaq. Yəni açıq deyə onun bir şeyi sındı bizdə. Ənənəsi. Çünki o hər şey hesablanmışdı. Bax bu ay gedirik, gələn ay gedirik. Hə, oruçlu olacaq 30 gün getməyəcəyik. Sonra yenə gedəcəyik. Sonra məsəl üçün 40 gün falan şey olacaq, getməyəcəyik. Amma indi o ritm pozulub və insanlar ritmə çox gec qayıdacaqlar. Misal üçün bəzilər deyirlər ki, bax bu böyük mollarda ticarət mərkəzləri açılan kimi insanlar ora axışacaq, dağılacaq ora. Mənim o kişi kimi axışıb eləmədi. Elə günü, üzü günə hələ qalıblar. Nə dəyişdi bizim içimizdə? Çox gözəl dəyişim oldu. Stereotiplar dəyişdi. Qidadan danışırıq, amma demirik ki, bütün 30 il yediyimiz qidaların içi nə idi? Konservator və pestisizm, kimyasal. Da, kimyasal qarışıqlar ki, bugün koronanın qarşında duramadıq. Nə biz, nə də bizi yönətən doktorlar heç biri. Niyə? Çünki doktor tam doktor ola bilməz, əgər o mənəvi bir doktor olmasa və mütləq məsələn, psixosomatika, geştalt terapiya nəyi öyrədir bizə? İçimizdə yaranan bir emosiya, o yaşanmasa, çox ağır bir xəstəliyə dönərək səndə nə ki simptom, xronik bir, çözülməz bir dərəcədə dərd başına gətirə bilər. Və bunu bizə başa salmır doktorlarımız, o xəstələnəndə deyil, hər günün öz enerji yüksəlişi var ki, onunla birlikdə insanın qarmonu, bütün anatom sistemi yüksəlir və gün ortadan sonra o azalır, enir və onda da insanın bədənində elə bir gün içində necə proses dəyişir. İşim gedir. Biz çox məlumatsız bir dövrün içindəyik. Xoş gəldi yeni doktorlar. Amma yenilik gətirsinlər. Lütfən artıq doğrudan da bizə bir yol göstərsinlər. Əslində dişlər çürüməməlidir. Niyə Afrikada dişlər çürümür? Bizdə çürüyür. Onlar hələ çiğ ət yeyirlər. Biz belə pişirib, gözəl hər şeydən keçirib yeyirik. Niyə? Çünki biz bilmirik, biz imina biz. Gündə 99 dənə bio yardım bədən üçün immuniteti qaldırmaq üçün fərqli vitaminlar lazımdır. Mən bunun kitabını araşdıranda 1931-ci ilin çıxışıydı. Demək var məlumat. Yoxdur. Onun üçün çağırış edirəm. Hər kəs özünə doktor olsun, enerji uzmanı olsun, özünü izləsin. Elə doğuluşdan astroloji xaritamızda da bunlar yerləşmişdir. Bizim hər bir elementa qarşı olan reaksiyamız və biz sadəcə özümüzü izləyərək, özümüzü doğrudan da yaşatmaq istəyərək, qismətimizi də dəyişdirə bilərik, sağlamlığımızı da uzada bilərik. Statistika insana bir 120-100 il yaş verir. Amma getdikcə 50-yə qədər qısaldı və çox xəstəliklə, xərçənglə, ən ağır vəziyyətdə ömür qısaldı. Cavanlaşdı həm də xəstəliklər. Kim, son zaman kimsə öz yaşından ölən artıq yoxdur. Hər kəs xəstəlikdən gedir. Demək, iminna, bütün bu sferalarda, sadəcə məsələn başqalarda deyil, güclü boşluq var və o boşluq yaranmayacaq. Biz kiməsə müraciət etsək ya da kiməsə inansaq, sadəcə özümüzü yenidən axtarış edib tapsaq, ona görə yaranacaq. Və elə emosiya ki, sağlamlığı yönətir, o ruzumuzu da yönətir, o aşkımızı, sevgimizi də yönətir. Biz elə ər-arvat arasında donor, vampir yaşaya-yaşaya nə qədər enerjimizi veririk başqasına. Məsələn, mənə yoldaşım deyəndə, dur mənə oradan bir stəkan su ver, deyirəm, sən mənim 5 saniyə ömrümü oğramaq mı istəyirsən? O durur, qaça-qaça özü alır. Doğrudan da mən ona verdim enerji, vaxt, zəhmət, mənim ömrüm çalınır. Bəli, o mənə işləyib gətirib verə bilər, amma mən onu qəbul etmədim. Mən dedim, mən özüm işləyəcəm, mən ağlımı, canımı, fizikamı inşa edəcəm, daima aktiv olacağım. Budur sağlamlıq enerji dünyasında. Maraqlıdır, maraqlı yanaşmadır və yenə də hər kəs öz fikrində qala bilər. Amma bir şeyin həqiqəti dediniz ki, biz başqa şeylərə çox kifayət, pis işlərə deyək, pis vərdişlər, yəni təkcə fiziki vərdişlər deyil, qeybətdən tutmuş, nə bilim, o başqa-başqa şeylərə o qədər enerji və vaxt sərf edirik ki, öz sağlamlığımız ətrafında biraz düşünsək və yaxud özümüz haqqında düşünsək, qonşunun maşınının qiymətini düşünməsək, o biri qonşunun evindəki unitazın qiymətini düşünməsək, özümüz düşünsək daha çox iş görmüş olaraq. Bu mənada, bəli, mənəvi sağlamlığa da ehtiyac var. Amma bir məsələ də bir qızıl qanundur ki, bilirsiniz, etimad məsələsi də var.
bir kimə inanasan məsələsi də var. Bu müddət ərzində bir çox hallarda bilərəkdənmi, bilmirəkdənmi həkimlərə qarşı, digər misal üçün bu elə psixoloqların özlərinə qarşı çox ciddi agitasiyalar, təbliğatlar aparıldı. Yəni bu mənada həm də indiki nəsil həkimlərin bu çətinliyi var ki, birinci onu dağıtmalıdırlar. Sonra normal bax o dediyimiz münasibətlər sistemini yaratmalıdırlar. Yəni bununla bağlı mən indi ayrıca məlumat verəcəm, amma bizim dietoloqumuz burdadır, Əfsanə xanım. Əfsanə xanım gəldi, məsələ bizim bütün həkimlərimiz gəldi qidanın üzərində dayandı. Qismən də sizi günahkar bilənlər də oldu bu müddət ərzində ki, bax dietoloqlar ha dedilər, dieta saxlayın, vitaminimiz düşdü, gəldi xəstəliyə düçar olduq. Elədirmi? Yoxsa sizin də sahədə çox ciddi özbaşınalıq var ki, hamı özünə dietoloq deyir deyə ona görədir belə. Buyurun. Çox gözəl vurğuladınız ki, həqiqətən hər kəs özünə dietoloq deyir hal-hazırdakı dönəmdə. Yəni biraz araşdırıb və yaxud da ki, çəki itirənlər artıq dietologiyayla məşğul olurlar. Və itirməyib bilməyənlər də məşğul olur. Bəli, şəkillərim paylaşılmır və mən o insanları çox yaxşı tanıyıram, özləri kökdürlər, amma pasientlərə proqram təyin edirlər. Amma bu belə deyil, bayaqlar doktorumuz da vurğuladı ki, hər kəs bilir ki, enerjisini azaltsa çəki verəcək. Yəni, bu normal haldır. Çünki aldığımız enerjini azaldıb və verdiyimiz enerjiyə bərabər eləsə, çəki gedəcək. Amma bunu hər kəs bilir və eləyə bilirmi? Önəmli olan budur. Heç kəs eləyə bilmir. Soruşsanız, bir ortama girsəz ki, mən arıqlamaq istəyirəm, direk sizə deyəcəklər ki, çörəyi kəs və sağım, arıqlayacaqsan. Özün arıqladın mı? Yox. Hamımız bilir. Bir həkim var, reklama gedir, özə belədir. Siz çörəyi kəsin, mən sarıqladım. Adam qorxdu, mən qorxdum birinci videonu görəndə. Bilirsiniz necə, düzgün olan bir yanaşma deyil və bunu bilirik, eləyirikmi? Hər kəs bilir ki, yeməyi azaltmaq lazımdır, hərəkəti artırmaq lazımdır. Yəni, sadəcə dilimizdə yox, beynimizdə və əlimizdə olan bir şey olmalıdır. Elə sualımız da ona görə belə idi də, bizim sağlamlıq dilimizdədir, yoxsa əlimizdə? Gəlin açıq deyək, hamımız dilimizdə, hamımıza məsləhət veririk. Əlimizdə olansa doktorumuz dedi də, təxminən qiyməti dedi, aşağı yuxarı qoy 10 manatda oyan bu yan olsun da, hə? Eləyirikmi? Əlimizi salırıqmı cibimizə? Niyə? Niyə? Bax, sizcə niyə? Bax, nədir məsələ? Çünki insanlar belə deyimdə, hamı doktor bayaq vurulardı, özü həkim, öz həkimi olmalıdır, düzdür. Amma hər kəs hər şeyin mükəmməl olduğunu düşünür. Yəni, mən hər şeyi bilirəm, hər şeydən yaxşı bilirəm. Məsələn, birinin dişi ağradığında, həkimə get dediyində, yox, həkimi neynirəm mən. İşte, türkü çarə deyək də, türkü çarələri daha çox üstünlük verilir. Ona görə də daha çox insanlarda xəstəlik də artır. Amma bir şey deyək, dişlə bağlı gəldi. Diş həkimlərinin bəxti onu da gətirib ki, diş ağrısı çox kəskin olur və dözə bilmirlər, artıq qaçır da bilək hər ilər. Direkt ağıma gəlir. Və yaxud digər xəstəliklərdə, bəli. Məsələn, ürəyində xəstəlik olan insanlar, yox, yatacam, ağrı keçəcək və biz hər zaman xəstəliyimizi gecikdiririk. Və həkimə nə vaxt gedirik? Doğrudan da ən son həddə gedirik ki, artıq onun çarəsi də olmur. Açıq etiraf edə daxili orqanlarını, doktorumuz məndən yaxşı bilir əlbəttə, daxili orqanlarında ciddi problemlər var. Ödündən tutmuş mədə bağırsağına qədər. Və bu, başqa fəsadlara yol açacaqdır. Amma gedirikmi? Arxasınca düşürükmü? Xeyr. Buyurun, doktorun, istəmək istəyirsiniz. Mən bir fikir əlavə eləmək istəyirəm, onunla bağlı ki, sizi... Amma fikir veririz, dietoloqumuz yeməkdən danışmalı. Buyurun. O, nəyə demək istəyirəm? Bax, deyirsiniz ki, niyə getmirik, eləmirik? Bu, son bir il deyirsiniz ki, bizə nə öyrətdi, nələri aldı, nələri verdi. Mənə bir fərd olaraq da, yəni həkim kimi demirəm bunu, fərd olaraq onu öyrətdi ki, bugünün işini sabaha qoymaq olmaz. Bugünün arzusunu, bugünün xoşbəxtliyini sabaha eləyərəm, sabaha saxlayaram olmaz. Bugün bugündür, sabah olmaya da bilir. Və bu elə bir kəskin şəkildə də olmaya bilir ki, heç gözləmədiyim bir anda. Və ona görə də biz xoşbəxtliyimizi bugün yaşamağı öyrənməliyik, öyrəndik bəlkə də bir çoxumuz və arzularımızı sabaha ertələməməyi öyrəndik məncə bir çoxumuz. Və o sağlamlığına biganə qalmaq da bizdə bilirsiniz, nədir? Sabah eləyərəm, hələ ki ağrımıram, indi keçdi ağrım, sonraya saxlayaram. O sonraya saxlamaqlar bizi xeyli geri salır. Elə arzumuzda da, həyatımızda da, ömrümüzdə də, yəni bir çox planlarımızda. Sonraya saxlamayaq, çünki sonra olmur. Çox haqlısınız. Məryəm xanım, mən bir şey deyim, öz şəxsi təcrübəmdən deyəcəm. Biz koronavirusdan öncə də bizim doktorlarla görüşürdük, koronavirus dönəmində də görüşürdük və indi post-karantin dönəmində görüşürük. Mikrofonu götürürüm, mən biz nə hiss elədim? Bizim həkimlərimiz çox ciddi fəlsəfiyə meyil ediblər və filosof olmağa başlayıblar. Çünki həqiqətən ağır dərsdən keçdilər. Bəli.
Həm geçdiler, həm də başkalarına yol göstərdiler. Elə doğrudan da gənc həkimlər, mən özüm xəstələnəndə imina gənc həkimlərin reseptindən sağaldım. Doğrudan da özlərini göstərdiler və necə deyim, araşdırmalarını göstərdi. Analiz etməklərini, araşdırmalarını daha çox ətrəfli bilimli olduqlarını göstərdiler. Yəni mən nəyə gördüm? Sevinç xanım elə bizim Rəşad bəylə bizim verişlərimizdə çox konkret, soyuqqanlı bir həkim kimi danışırdı, amma indi bax bugün biraz farklı abuhava da gördüm. Həqiqətən o ağır sınaqlardan sonra bir yeni bir tip de yarandı. Bu özü de maraqlıdır. Bu özü bizim araştırma. Yani aslında bu benim araştırma mövzumdur ve ben kulturoloji olarak insanların yani bu değişimleri, ruh değişkinliği, əhval değişkinliği ve hansı yeni tələblər ve yeni çağırışlar var. Onu araştırdığım için bir mənim için de material oldu. Neleri biz öğrenmemişik hələ də sizce? Əslində heç özümüzlə bağlı heç bir şey öyrənməmişik. Çünki hər şeyin artıq öz elmi var. Heç bir şeyə saxta, yalan demək olmaz. Onu doğrudan da başa düşüb, dibinə varıb araşdırmaq lazımdır. Və biz də elə bu dövrdə o keçidi gördük. Məsələn, astroloqlar 19-cu ildə, 18-ci ildə mən özüm olaraq Bakıda böyük seminarlarda dedim ki, 20 və 23 il müddəti dövr dəyişim bir müddətdir. Heç özümüz də bilmirdik nə dərəcədə, amma ən azından deyirdi və biz bunu araşdırırdıq. Hətta uğurlu, uğursuz yerləri nöqtələmişdik və mənə çox insan dedi ki, əgər uğurludursa, sən niyə getdin Azərbaycana? Mənim ulduzum üçün uğurluydur və dövlətim üçün uğurlu ulduzuydur. Təbii ki, mən 20-ci ildə Azərbaycana gələcəyim, çünki o şöhrəti yəqin mənə enerji lütf etmişdir. Burada nə baxır? Biraz əvvəl mənim içimdə yaranmış prioritetlərim yerləşməsi. Mən özümü tanıb, xarakterimi, xəsiyyətimi, genotipimi bəlkə də bunlar araşdırma, bizim metafizikada var bunlar araşdırma, reinkarnasiyaya qədər araşdırma var. Hər bir dövrü özüm üçün seçə bilərim və o dövrdə nə ilə bəslənəcəm, necə özümü idarə edəcəm də onun da hansısa reseptini bir metafizik olaraq əldə edə bilərim. Təbii ki, bu da doktorluqda da var belə bir yön, evlilikdə də var, varlanma, dövlət olma yönlərdə də var. Burada biraz təbii ki, life coachlara müraciət etsələr, bir addım olsa da qabaqda gedələr və ən önəmli bir problem bugünə gələndə sanki elə hər şey rast-rasa gəldi, səhər bir pasiyentim belə bir şey dedi, mənə görsətdi öz qızının fotosu, dedi, mənim günahım yoxdur, patoloji bir xəstəliklə doğulmuşdur. Metafizikada patoloji xəstəliyi açıqlamaq istəyirəm, doktorların heç bir şəkildə işinə qarışmıram. Bu, birinci emosiya problem yaranır, sonra o emosiya problem geçir bədənə, bədəndə xaos, sindrom, məsələn, metabolizm çalışmaması yaranır və sonra geçir DNK, elə deyilmi? DNK-dan biz uşaq yaradaraq... DNT, patoloji insan yarada bilər və bu birbaşa valideynin problemidir ki, öz enerjisini, öz əhvalını, öz mənliyini qorumadı, haradasa donorluq etdi, haradasa qurbanlıq yaşadı. Bunları lütfən üzə çıxaraq, bunları araşdıraq, dibinə varaq, var çıxış. Biz çox uyğun bir zamanda yaşayırıq, hər kəs özünə görə, qanuna görə də qoruna bilər, hər kəsin bir hüquq haqqı var və emosiyamızı, enerjimizi qoruyaraq biz sağlamlıq qala bilərik. Bunun üçün də biz gərək öz haqqımızı bilək. Hamısı bir-birinə zəncir kimi bağlıdır və istər-istəməz, əgər sonumuz ölümdürsə, ən azından biz yaşımızda öləyik, yaratdığımız o qədər oxuyuruq, enerji itiririk, psixoloji problem yaşayırıq, o qədər yığırıq mal, mülk və sonra ölüb gedirik. Yazıq deyilmi? Ən azından yığdığımızı yaşamaq üçün bugün içimizdə olan mənliyi oyandırmalıyıq. Hələ ki burada biraz, yenə də mənim ətrəfimdə çalışmalar yüksəldi. Statistika özüm edirəm, ən azından artıq haradasa 70 dərəcədə, 70%-də baxmayaraq ki, 2008-də mən Azərbaycana gəlib gedirdim və cəmi 20 dərəcədə idi. Koronadan sonra biz 70 dərəcəyə çıxdıq. Doğrudan da insan başlayır fərqli baxmaya, yanaşmaya özünə. Onda belə bir sual verim, Rəşad bəy, sizə birinci bu sualı yönləndirim. Biz danışdıq ki, çox şeylər dəyişdi. Pasiyentlərinizə dəyişiklik hiss edirsinizmi? Bir yanaşmada mı, sağlamlığını qeydində mi? Yəni, bir fərq var mı pandemiyadan öncə və sonra? Düzü hələ də bir şey qeyd edəyim, az da olsa hələ də
koronavirusu kabul eləmirəm, inanmıram deyənlər var. Ondan başqa peyvənd vurdurmaq istəməyənlər çoxdur, bəlkə 50%-dən daha çoxdur. Sonra peyvənddən qorxanlar var. Bugünkü söhbətimizin mövzusu deyil, amma bu mənə çatmır da. Yəni biz doğulandan peyvənd vurdururuq da. Niyə bu peyvənddən qorxurlar, anlamıram. Peyvəndə inanmıram deyənlər var. Bu dövlət səviyyəsində, həkimlər səviyyəsində, tibb elmi səviyyəsində olan bir şey necə... Özü birinci həkimlərə vuruldu. Bəli, bu öz yerində. Amma əlbəttə ki, yəni məsələni çox ciddiyə alanlar var. Mən övlad sahibi olmağa, öz sahəmdən deyim, övlad sahibi olmağa hazırlaşıram. Peyvənd vurdursam, bir tərəfdən də vurdurmaq istəyirəm. Vurdurmağım mı məsləhətdir, vurdurmamağım mı məsləhətdir? Yəni bu cür yana ciddi yanaşanlar da var məsələyə. Çoxdur yəni. Bəli. Amma bunun bir adiyyatı var mı? Əslində belə bir ümumi qayda var, canlı virus peyvəndləri hamiləlikdə və hamiləliyə hazırlaşanlarda olmaz. Hı-hı. Amma digər tərəfdən də bu vaksinanın nə hamiləliyə, nə də hamiləlik öncəsində mənfi təsiri yoxdur. Hamiləlikdə koronavirusa yoluxmaqdansa peyvənd vurdurub immunizə olmaq daha məsləhətlidir. Bu da öz yerində. Bir də ki, bizim özümüzü qeyd elədiniz ki, daha fəlsəfi olmuşuq sanki məsələlərə yanaşmada. Bir tərəfdən haqlısınız tamamilə, bəli, son bir ildə başımıza gələnlər, istər bu pandemiya, istər müharibə və s. bizi biraz məsələlərə daha fəlsəfi yanaşmağa sövq elədi. Bu Sevinç xan bayaq bir söz işlətdidir. Bugünün işini sabaha qoymaq olmaz. Əslində bu bizim Azərbaycanda ən populyar atalar sözüdür və hamı da buna riayət elədiyinə inanıram, amma sadəcə işdə. Amma Sevinç xanım nə dedi? Biz öyrəndik ki, təkcə işi yox, bugün xoşbəxt olmağı da sabaha ertələməmək lazımdır. Biz elə işli çalışırıq, nəinki bugünün işini sabaha qoymamağa çalışırıq, sabahın birisi günün işini də bugün görməyə çalışırıq. Biz görmüşdük ki, valideynlərimiz məzuniyyətə çıxıb gəzmək əvəzinə, istirahət əvəzinə analar konserva bağlı, banka bağlayırdı. Atalar da evin əyərəsi yerlərini təmir edirdi. Amma biz bugün öyrəndik ki, bu xoşbəxt olmağı da ertələməmək lazımdır. Biraz istirahət də eləmək lazımdır. Sağlamlığın da qeydinə qalmaq lazımdır. Ona görə bir də ki, yenə də mən motivasiya məsələsinə qayıtmaq istərdim. Bugünkü verilişin mövzusu da odur ki, bu deyirsiniz ki, biraz həmişə quru danışırdıq, konkret danışırdıq. Çünki bugünkü verilişin mövzusu da odur. Yəni biz sağlamlıq haqqında fikirlərimiz sadəcə dildə qalmasın. Necə eləyək ki, əmələ keçsin. Orada da konkret danışmaqla olmur. Daha əvvəlki verilişlərdə də siz mənə iradınızı demişsiniz. Özüm də özümü kənardan izləyəndə o fikrə gəlirəm özümə qarşı tənqidi münasibətə ki, quru danışırıq biz. Yəni onu hansısa elmi əsası olan fikirlərimizi quru-quru deyirik. Ki, insanlar bizi dinləmir, amma hansısa elmi əsası olmayan canım canım deyən həkimlərə daha çox dinləyirlər. Demək ki, haradasa o yeri gələndə canım da demək lazımdır. Bəli, yəni bugünün marketinqi budur herhalde. Dəqiq tapmışsınız. Dəqiq tapmışsınız. Yenə güldürə bildimsə sizi. Yox, o qədər dəqiq hədəfə vurdunuz ki, haqlısınız doktor. Əslində, peşəkar. Mən sizi niyə başa düşürəm? Peşəkar hər sözünə məsuliyyət daşıdığı üçün onun bir söykənmiş, yəni bir elmi mənbəyə və yaxud hansısa bir nəyəsə söykənmiş halda danışmaq istəyir. Amma heç nəyə olmayan, amma avantüristlər elə yaxşı danışırlar ki, o bir həkim ola bilməyən, amma həkimlik fəaliyyəti ilə məşğul olan bir nəfər var. Özü canı da poladdandır da. Bu bütün gün efirlərdə hamını müalicə edəcəyini çağırır. Adam elə gəlir ki, yəni bu artıq baxanda karikaturadır da. Yəni onun yanına niyə getsinlər, amma insanlar gedir. Adını da çəkmiş oldunuz. Hə də yəni poladdandır canı. Biz niyə yox, başqa cür eləyə bilmərik. Amma adamlar doğrudan axışıb gedirlər ora və niyə aydındır? Yəni normaldır. Mən bunu indi belə deyək də Hitlerin də arxasında çox adamlar getdi. Yəni təxminən ona oxşayır. Amma biz çalışmalıyıq ki, bax sizin dediyiniz informasiyalar, doktorlarımızın vacib olan tövsiyələrinin çatdırılmasına bəli biraz dillərimizi dəyişək. Bu bizim həm bu əslində sizin işiniz deyil, yenə təkrarlayıram, amma sizin də bu prosesdə iştirakınız yaxşı olardı. Bu məsələdə ən çox əziyyət çəkənlərdən biri də Fatma Həmsizsiz. Çünki qeyri-peşəkar deyəndə, bilirsiniz, elə şeylər var ki, orada artıq sərhəd çox pozuldu. Bugün diş klinikalarından bağlı vəziyyət
gergin olmaqda qalır. İlk növbədə kiçik həcmli, balaca kabinetlərdə baş verən hadisələr. Biz bilmirik oradan, indi bu virus özü də bizə dedik, ehtiyatlı olmağı öyrətdi, amma orada başqa xəstəliklərin yayılması və s. var. Yəni siz bu qədər rəqib deməzdim buna, amma faktik olaraq rəqabət aparırlar və açıq deyək ki, böyük və yaxşı vəziyyətdə klinika saxlamaq baha başa gəlir. Və təbii ki, qiymətlərin də fərqi var. Etmədim. Burada rəqabət məsələsinə o qədər ciddi baxmaram. Niyə? Onsuz da yaxşı xidmət göstərən öz xidmətini aparır və bunun müqabilində qarşılığını tapır. Bu öz yerində. Sadəcə olaraq burada ucuzan bizim xalqımızdır, millətdir, cəmaatdır. Yəni insanlar aldadılır. Bu həkimlərin burada hardasa itirəcəkləri onun yanında xırda bir məsələdir. Amma böyük itkilər hamısı digər sahədə olur ki, insanlar itirirlər. Məsələn, hansısa bir xəstəliklə bağlı elə öz sahəmizi götürək. Tutaq ki, bunun dişində bir problem varsa, dişin müalicəsi ilə bağlı qeyri-peşəkarın birinin yanına getdisə, o diş, məsələn, müalicə olunasıydı vaxtında bərpa olunub, həyata qaytarıla biləsi bir hissəydirsə, onu orada ya çəkəcək, ya elə şəkildə müalicə edəcək ki, sonra onun fəsadları çıxacaq, ağırlaşmaları ortaya çıxacaq və həmin artıq ağırlaşma ilə digər peşəkar həkimin axtarışına çıxacaqlar və onu gəlib tapacaqlar. O da bəlkə bir neçəsini axtarandan sonra gəlib tapacaqlar və nəhayət o işin də geri dönüşünün üçün də böyük sərmayə həm tələb olunacaq, həm həkimin əmək itkisi gedəcək. Əgər vaxtında o peşəkarın yanına gəlsəydi, təbii ki, bu başqa cür olardı. Yəni, əsas bunun qarşısını almaq lazımdır ki, həkimlərin təkcə diplomlu həkimlərin içərisində yaxşı bacarıqlılardan söhbət getmir. Bu dəqiqə elə bir vəziyyətdir ki, diplomsuzlar var ki ortada, heç bir sənəd sahibi deyirlər, heç bir universitetin qapısını açmamış insanlar var ki, gəlib oturub hamısı həkimliklə məşğuldular. Yəni, bunlarla bağlı bir tədbir görülməlidir. Bunların da yenə deyirəm ki, həkimlərə qarşı olan o mənfilikləri o digər insanlara qarşı olanların yanında cüzidir, ən xırda bir hissədir. Ona görə birinci cəmiyyətdə buna qarşı bir insanlar özləri fikirləşməlidirlər, getdikləri yerdə o həkimlən, nə bilim, sənət tələb eləməkləri nə dərəcədə düzgündür, ya düzgün deyil. Yox, o alınmayacaqdır, yəni bu insan işi deyil. Buna bir nəzarət mexanizmi olmalıdır ki. İndi onu deyəcəm. Bax, bu elə bizim verilişimizin içində də gedir. Verilişdən öncə də sonra da bir dənə diş fırçasının reklamı gedir. Diş fırçası oyuna qalsın, Azərbaycan Stomatologlar Cəmiyyətinin bu boyda loqosu gəlir ki, tövsiyə verirdi. Gəlib bizə diş fırçası tövsiyə eləmək əvəzinə bu qurum siz dediyiniz işi həyata keçirə bilərdi. Təftiş eləyə bilərdi. Çünki ictimai nəzarət ən güclü sistemdir. Eləyirikmi? Yox, eləmirik. Yerli özündəri etmə orqanları, bələdiyələrin işi təkcə torpaq vergisi yığmaq deyil. Həmən bölgənin mədəni, tibbi, sağlamlıq bütün həyatında iştirak eləməkdir. O, siz dediniz ki, vacib deyir ki, idman zallarına gedəsiniz. O, yaşıllıqların qorunması, salınması, yaşayış masivlərində bu şəraitin yaradılması üçün, bunlar hamısı bələdiyənin görəcəyi işlərdir. Bu resurslar da işləmir axı. Siz tək başına düşüb bunları eləməli deyilsiniz və vətəndaş da indi öz aramızda da gəlsin, mən gəlib verilişimizə tutaq ki, mən nəvim Sevinç xanım bitirib ya bitirməyib, təhsili var yoxsa yoxdur. Mən utanaram ondan soruşum ki, diplomum var mənə müalicə edirsən. Və mən sizə bir şey deyim, diplomu olmayanlar, elə diplomlar çap edib yapışdırlar ki, rəngə-rəngə otaqlarda, müxtəlif rəhli diplomlar. Heç o rəhli diplom yoxdur, misal üçün, var otaqlarında. Yəni, adicə belə deyim də, həkimdir. Bir də görürsəm, şaşırı elə bir reklam qoyur ki, məsələn, sertifikasiya imtihanı üçün özümə müəllim tutmuşam ki, hazırlaşın. Yəni, belə gülməli bir reklamlar çıxır ortaya. Öz reklamlarını verəndə ortaya bəzi belə... Özləri də bilmədən məlumatlar atırlar ortaya. Yəni ki, bunların heç həkimlikdə məlumatı yoxdur. Adicə o sertifikasiyadakı o testlərin cavabının hazırlanması üçün özlərinə müəllim tuturlar ki, bu cavablara hazırlaşsınlar. Yəni bu tipli həkim obrazında olan insanlar var. Yəni onların çoxları yəqin ki, heç bir universitet təhsil görməmiş insanlardır. Hansısa bir formada gəlib həkimlik fəaliyyətində məşğul olurlar. Yəni, bunları araşdırmaq lazımdır. Bu da var, əlbəttə. Problemlərdən biri budur. Mən üzr istəyirəm. Təbii ki, onlar universitet qutarıblar, doktor, üzr istəyirəm. Çünki soruşsanız, diplom da göstərəcəklər. Amma onlar öz biliyinə üstə girməyəmiş və yaxud öz biliyinə o diplomu almamış şəxslərdir, deyərdim. Diplomsuz hər halda indiki o zamanədə deyil ki, kimsə diplomsuz geçsin özünə qurum atsın və yaxud həkim olsun. Diplomları var olmağına, amma o diplomu necə alıb?
Bax, onu mən müzakirə eləyərdim əslində. Ay, Sevinç xanım, bir məsələ var. Mən istəmirdim deyəm, amma məcburam deməyə. Adam var ki, Türkiyə çarə ilə müalicə eləyir. Bu necə açıb kabineti? Bir dənə həkim tapıb, diplomu var, UZI. Bir dənə UZI cihazı alıbdır. Qeydiyyatdan keçib, biz UZI, açıb UZI'ya baxırıq. Amma orada ayrı işlə məşğuldur. Sən demək, o otlar, planlar bişirir, yəni, nə bilim, nələr eləyir və s. və s. bunun müalicəsi ilə məşğuldur. UZI həkimdə orada gəlir, qəzetini oxuyur, yaşlı bir adam çıxır, gedir ki, aparatını da istifadə edə bilmir. Pərdələnənlər çox da axı. Türkiyə çarələri doğru buyurursunuz, amma məsələn, mən bəzi məsələn, əməliyyat eləyib də əməliyyatı səhv eləyənlər və yaxud, bax, bu ciddi işlərlə belə deyim də, daha ciddi büyük, işlərlə məşğul olanlar nəzərdə tuturam ki, onların əminəm ki, diplomu var, yoxsa o qədər də deyildi, amma o diplomu nəcür alıb, oxuyub mu 6 ili, sonraki o 4 ilini oxuyub mu, o rezidenturasını, o uzmanlığını mı deyək, davam eləyəndə özüm oxudu, özümü verdi, özüm aldı o diplomu. Bax, bunlar da önəmli olan. Həm də bir psixoloji bir şey də var və bunu da mən deməliyəm. Tibb müəssisələrinə baxanda, binasına içəri girəndə artıq insanlarda bir qorxu yaranır ki, bura bahacılıqdır. Əslində, məsələn, baxın, müasir bir klinikadır. Sizin də çalışdığınız klinika müasir, yəni maksimum çalışıb ki, komfort tanınsın da, gələn insanların komfortu olsun, şərait və s. Amma bunun özü də bir psixoloji bir şeydir. Yəqin ki, bura bahacılıqdır. O da bizə şadlıq evlərindən qalma məsələdir. Ha, bizdə bu ölkədə yəni şadlıq evləri çox ciddi standartlar yaradıblar. Bahalıdırsa, ya böyükdürsa, izdihamlıdırsa, rəngərəndirsə, mutlaq burada qiymətlər baha olacaq. Çox təəssüf ki, bu da var. Psixoloji bir şey var. Fikirləşir ki, bura baha olar mı? Mən nik deyil, mən girə bilmərəm. Mən gedim balaca bir yer tapım və yaxud da nə bilim, siz doktorumuz deyim, qeyri peşəkarların məşğulluğu. Yəni, məsələn, bu tərəf də var. Yəni, orada ucuzluğa qaçmaq da heç bir nəticə verməyəcək. Çünki yekunda həmin o müalicə düzgün aparılmayacaq və o dişi ya itiriləcək, ya təzdənin eyni dişə təkrar-təkrar dəfələrlə xərclər çəkiləcək. Yəni, qeyri peşəkarın yanına getmək də işin həlli deyil. Təbii ki, bütün həkimlər öz üzərində çalışmalıdır. Həkimlər hamısı eyni səviyyədə birdən-birə yetişib bu səviyyəyə çatmayıb. Onların da bu səviyyəyə çatması üçün müəyyən vaxt lazımdır, zaman lazımdır. Gənc həkimlərimiz də var, işlədikcə təcrübə topladıqca gəlib inkişaf edib müəyyən bir nöqtəyə çatırlar. Bunlar hamısı qəbul olunan məsələlərdir. Sadəcə olaraq onların haqqına girən o digərlərindən söhbət gedir ki, yəni onların haqqına girməyə heç bir əsas yoxdur, amma müəyyən şərait, mühit imkan verir ki, onlar gəlirlər özlərini elə bir yüksək səviyyədə təqdim edirlər ki, hansı ki, əziyyət çəkmiş, müəyyən yüksək savad qabiliyyətə malik olanlar onların kölgəsində heç görsənmir. Yəni, bunlara qarşı nə addım atmaq, o ki, bunun qarşısında hər birimiz bəlkə də acizik. Çünki burada bir tərəfi həm cəmiyyətə bağlıdır, həm elə biz həkimlərə bağlıdır. Digər tərəfi də bura nəzarət mexanizmi ona bağlıdır. Yəni ki, bu nəzarət mexanizmi... Onda belə demək olarmı? Bax, sizə də verəcəm bu sual, sizə də bu sual verirəm. Ola bilərmi, sağlamlıq nə bizim əlimizdə, nə dilimizdə yox, bizim başımızda olmalıdır. 100%. Yəni, birinci beynimizdə olmalıdır. Onu doğrudan da başa düşməli, ondan sonra nəsə eləmək lazımdır. Necə başa düşək, sağ ol. Gözəlliyə biraz dönə bilərəm. Siz dediniz, gözəl bahalı yer, lüks yer. Bəs biz cəmi bir ömür yaşayırıq. Niyəcəli biz özümüzə o lüksu bəyəndirmirik, o lüksə bizə izin vermir özümüzə. Məsələn, negativ yerlər var. Mən getdim bir iki xəstəxanaya, oradan qaçdım rəsmən. Ruhumu qapatdı. Mən heç, bəlkə də o xəstə deyildim, oradan hələ başqa bir xəstəlik tutdum, gəldim. İminna xəstə poliklinikalar xəstəliklə bağlı birinci ruhuna, görüşünə xoş gəlməlidir və təbii ki, zətən doktor danışanda faktla mı danışır, analiz mi edir, o bilinir, ortaya çıxır. Burada insan özü-özünü doğrudan da ağıldan inşa etməlidir ki, gedən yerdə də aldanmasın. Heç bir peşəkarın günahı yoxdur. Kim, hər kəs özü durub gedir harasa, araşdırma nəticəsində. Amma seçim hər zaman var. Və indi də bu qədər yeni innovasiyalar, kompüter olsun, yəni beynəlxalq dərəcəsində biz nəyisə analiz edib araşdıra bilərik və onu yaşada bilərik həyatımızda. İndi siz danışırsınız, mən 100% dəqiq əminəm ki, sosial şəbəkədə bizim rəsmi kanallarda yerləşdiriləcək bu verilişlər və s. Mütləq 4 nəfər, 5 nəfər, biz gözəl söz var, gəvəzə, yəni heç bir işi gücü olmayan adamlardır. Onlar mütləq altda yazacaqlar, millət acından ölür, siz nədən danışırsınız? Təxminən, təsir.
Yok yok, yani bundan manipülasiya eləmək istəyirlər. Bundan belə bir şey yaratmaq istəyirlər ki, güya elə yani bizim bütün şeyimiz düzəlib qaldı, sağlamlığımız, amma unutmamalı ki, birinci elə sağlamlıqdan başlamaq lazımdır və biz bu suallara cavab tapmalıyıq. Tam mövzuya düşür. Bu üç günün söhbətidir də ki, sizə danışım. Deməli, bir yaxınım mənə mesaj atdı ki, mən özümü pis hiss eləyirəm, qulaqlarımda küy var, halsızam, əzginəm, heç cür halım yoxdur. Bəs nə eləyibsən? Mənə bu dərmanları eləyiblər. Kim? Ara həkimi var. Vəssalam. Ara həkimi nə yazıb ona? Dexametazon, metronidazol, glukoza, filan və qarışdırıb və buna vurubdur. O dozada ki orada var idi metronidazol və o dexametazon 5 gün ki buna gedib. Hansı səbəblə? Yəni başım ərrənirdi, özümü pis eləyirdim, ürəyim sıxılırdı. Bəlkə ən sadədə anemiyası var. Rayon yeridir, 5 manat verəcəkdi, bir yoxlayacaqdı ki anemiyası varmı? Yuxululuğu var, iştahsızlığı var filan. Amma bu xanım gedib o dexametazonu, metronidazolu alıbdı. Hansı ki onların flakonlarının heç də ucuz deyil qiyməti. 8-10 manat qiyməti var metronidazol flakonlarının. Və 5 gün bunu edibdi hamısını. Və birdən-birə kəsmə dozasından o müalicə kəsilibdi. Hamı bütün ən belə deyək də o ən sıradan həkim belə onu bilməlidir ki, metronidazolun üzr istəyirəm, dexametazonun dozasını birdən tap deyə kəsmək olmaz. Onu yavaşdan azaldacaqsan və bitirəcəksən. Çünki kəsmə sindromu deyilən bir durum yaranır və o xanımda hal-hazırda o idi. Və 3 gün idi onun əziyyətini çəkirdi ara həkiminin müalicəsindən. Hansı ki, dedi, halsızam, əzginəm. Niyə metronidazol, niyə dexamet, niyə hormonal dərmanlar? Yəni, nə tapdın da bunu yazdın və 5 gün vurdun ona və kəsdin o müalicəni, xanım ayaq üstə dura bilmir. Mən ona dedim ki, sənin bu şikayətlərinin adicə ki səbəbi ola bilər. Saçım da tökülür, dırnağım, sümüyüm də ağrıyır, tamam. Bir dənə vitamindir. Bir dənə qan ümum analizi. Sən onu versəydin, daha ucuz sənə başa gələcəkdi və sən dərdinin çarəsini bəlkə də 80% tapacaqdın ki, çox güman ki olar idi və sonra getdi, analiz verdi sadəcə qan ümumini. Haradasa, belə deyim də, normal 120-yə qədər desə də, minimum 110-dursa hemoqlobin xanımda 70 idi. Yəni, ciddi anemiyası da var idi, 7.7 idi daha doğrusu. Bax, bildik ki, anemiyası var və bu şikayətlər budur. Bəs sən bu 5 gün hormonalı niyə aldın? Bəs yaxşı, sənin imkanın olmadı, mən ki analiz istədim, birini verə bildim. Bəs sən 10 manat o flakonlara verəndə, sən həmin imkansız adamsan. Niyə onu eləyirlər ara həkimin sözündən? Mən buradan ki normal analiz istədim, ona imkanı çatmadı mı? Bax, bu məntiqi mən heç cür tuta bilmirəm. Biz bununla dəfələrlə qarşılaşırıq ki, görməzə bilməzə o dərmanları vurmağa razılaşır, sonrasında pis vəziyyətə düşəndə həkimə gəlir, ki analiz istəyirsən, birini zorla verir. Halbuki səbəb oradaydı zaten. Bir dənə də qan dərmanı içəcəkdi. Niyə o qədər hormonal vuruldu ki ona və niyə elə birdən kəsildi? İndi ekstra bir problemləri yaranıbdır. Aydındır. Əslində, biz bu qənaətə gəldik ki, sağlamlıq bizim həm də yaşam tərzimizin, bəli, həm də yaşam tərzimizin tərkib hissəsində olmalıdır. Necə ki, çölə çıxanda əynimizə paltar qeyməyi düşünürüksə, düşünürük, yəni bu artıq icbari bir işdir. Sağlamlıq da, bax, bu cür icbari olmalıdır. Məncə, koronavirus bizə çox dərsləri öyrədibdir, əgər yaxşı getmişiksə o dərslərə. Biz bu dərslərdə yaxınlarımızın itkisini yaşadıq, biz bu dərslərdə ən sevdiklərimizin ağır günlərini yaşadıq. Hər birimiz bu təhlükə qarşısındaydı. Əslində, təhlükə hələ bitməyibdir və koronavirus özü bitməyibdir hələ. Müəyyən bir əgər azalma varsa, bu deməkdir ki, biz arxayınlaşmalıyıq və hər şeyi qırağa atıb elə olduğu kimi əvvəlki həyata qayıtmalıq. Əvvəlki həyat artıq olmayacaq. Tamam, yeni həyat olacaqdır və biz bu işdə elə həkimlərin də dəfələrlə dediyi məsələ yeganə güc və yeganə dərman bizim öz içimizdədir. Qorunmaqla bərabər həm də orqanizmimizi güclü saxlamalıyıq. Və burada söylənildi, bir çox şeylərdə biz daha şanslıyıq. Həm təbii ehtiyatlar baxımından, həm ölkənin bitki örtüyünün zəngin olması, müxtəlif məsələlərdə daha şanslı olmamız imkan verir ki, öz sağlamlığımızı ağılla və daxili inamla əlbəttə ki, qoruya bilək. Yetər ki, özümüz istəyək sağlam olmağı. İstəsək, məncə alınacaq. Görüşərik. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.